Salam hörmətli kanal izləyicilərimiz, bu günlərlə məhz Masazır qəsəbəsində şok marketin arxasında 3 sot torpaq sahəsi üzərində inşa olunmuş şəxsi tikiləyimizə mən sənish edirəm. Həyatın sahəsini gördürsün rəssona. 4-5 dənə maşın gedir burada. Bax belə binava tikilib ki burada. Üstünü bağlayıb burada qəşəng. Bir setka terası da bilərsiz. Mərkəzi kondisioner trapnə kimi qoyulub burada hazır vəziyyətdədir. Solunda, sağında ağac ekmişəm, əlavə torpaq sayıdır saxlanılıb. Evimizin bir daha fasad görünüşünü görsən, bax belə bir fasad görünüşündədir. Evimizin sol tərəfindən də sağ tərəfindən də keçmək üçün əlavə olaraq yer təfəssələnib orada. Burdan da sol tərəfdən də mən sizə görsədim, bax gördüyünüz kimi evin soldan, sağdan rahatlıqla keçməsi olur. evin arxa tərəfindən məsafəsi sıfırdır. Bax, göyün məsafəsi yetərən cav var. Burada istı pozu kombisinin əlavə torpaq yer saxlanılıb burada. Sistemlər çəkilib burada. Kanalizasiya, qaz, su, işıq bulan hamısı tam hazır vəziyyətdədir. TV şun lakin çəkilib burada. Burada da kombi sistemi də burada. Sağ tərəfində gəldik. Əlavə torpaq sahəsi saxlanılıb. Burdan da bir daha mənəssə həyət yanası ilə tanışdıracağam. Bu kürsü hardasa 8-9 daşdır bax belə bir həyətənin əsasıdır. İnşallah ev olmuyan insanlar Allah təala belə gözəl bir xəmsət etsin. Qapısı da bax belə bir gözəl bir qapıdır. Ayna bəd düşəbətdi qapıdır. Döşəməsi laminatlı, bahalı laminatdır, yəni ucuz laminatdır. Sol tərəfdə elektrik qazlarıdır. Sağda dəyən əlavə bir pəncərəsi mövcuddur burada parçur şeylə, plastiklə işlənilib, kombi sistem çəkilib, elektrik çəkilib. İkinci mərtəbəyə qalxan trekandır. Solda bir otaqdır və mətbəximiz və sanitari qovşağımızdır. Solda qonaq otağımız bax belə bir giriş qonaq otağımız mövcuddur burada. Aboylar hamısı çox gözəl aboylardır. Burdan da 3 mərtəbə qurtuluş binaları görsənilir. 4 dövrəmə poşa daşlanıdır. Pəncərələr üçən tərəfə düşməyən tərəfdə hamısı poşa daşlanıb. Bur evimizin qonaq otağıdır. Çərlə gəlişdənilib və otaqda TV elektrik xətləri mövcuddur qaplar da gördünüzsünüz, bahalı qaplar da, yəni ucuzluq qaplar deyil. Burası evimizin mətbəxidir. Mətbəxim də bax, yəni göstərdim ki, səthnə məsafəsi hasarlardan deməli 3 metr məsafəsi var. Bax, belə bir məsafədir. Kombi sistem seçilib, hazır vəziyyətdə. Metalna kimi döşən isı su çıxatdır, hamısı seçilib. 1-ci mərtəbədə yerləşən sanitariya-qoğşağıdır. Elə bir gözəl bir sanitariya-qoğşağıdır. Yetərincə genişdir. Burada duş kabinetini əlavə olaraq yer saxlanılıb. Traptan kimi isti, soyuq su, duş ağ oyun yeri burada saxlanılır. Duş kabinetə bax, buradan yula bilərsən. Montajındır. Yəni əlavə moykadır, burada traptan kimi isti, soyuq su, elektrik xətti hamısı hazır vəziyyətdə çəkilib, hazır. Pəkanın altı hamısı qaldı. Bu küçəyə nəzər tutub, indisə ikinci mərtəbəsindən mən sizə danışacağam. Evimizin qiyməti 85.000 manatdan satışa çıxıb. Sözsüz ki, real alacaqına endirim olunacaq. Evimiz mərkəzi yolun çox yaxındır. İkinci mərtəbədə isə 1, 2, 3 dənə yataq otağı və sağda isə sanitari qoşağıdır. 1-ci növbədə mən sizə sanitari qoşanı tanış edim. 1-ci yəni, mərtəbə olduğu üçün, yəni 2-ci mərtəbəni yəni duş kabinə edə bilərsiniz. Yəni alıcının öz istəyinə asılıdır. Belə bir sanitar məbəcüdtdür. Şurqasıdır, elektrik xətti, moyqasıdır, oyuntazıdır, burada da duşabonu yeri və ondan sonra duş kabineti qoymaq olar. Burası isə yataq otağılanı bilidi, ikinci mərtəbədə. Pəncərəsinin qarşısını kesən bir maneə yoxdur. Bəcətdən, Yer hündür yerdir. Bütün otaqlarda kombi sistem çəkilib. Laminat, bahalı laminatdır, şovlu laminatdır. Türkiyə laminatıdır. o da gözəldir. 2-ci mərtəbə tap otağıdır. Kondens əlavə elektrik xətti çəkilib burda. Burdan da bir daha həyətan sayısını sizə görsədim. Burdan birbaşa düz görünür panoramadır. Və sonuncu yataq otağıdır. Sənədlər təqdim qaydasında da bir başa faraq qədər alınsaxtdır. balkonma çıxışdır. Balkonundan tanış edim. Burdan gördüyünüz üç mətbət burtuş binalardır və ondan sonra düz gölünə bir başa burdan panoramadır ki, çox super bir panoramasını ödürdü. Yolun da hündür tərəfində yerləşir. Onu da göstərdim. Sizə həyəti hansısa da yetərincə genişdir. İnşallah ev olmayan insanlar Allah təala belə gözəl evlər çıxmətəsin. Kanalımıza abunə olmağı unutdurmayın. Bunun üçün beni satışa çıxana bilənlərin birinci növbədə siz tanış olanları biləsiniz.